Cənubi Koreya sentyabrın 4-də raket sınağına başlayıb. Seul bunu Şimali Koreyanın şübhəli hidrogen bombası partlatmasına cavab olaraq etdiyini deyir. Sentyabrın 3-də Şimali Koreyanın hidrogen bombasını sınaqdan keçirməsi haqda məlumat yayılıb. Bir həftə öncə də qitələrarası ballistik raketin sınağını keçirmişdi. Şimali Koreya dəfələrlə özünün uzaq mənzilli raketlər və nüvə proqramları ilə ABŞ-ı hədələyib. Hələlik Şimali Koreyanın son addımlarına Vaşinqtonun necə cavab verəcəyi bəlli deyil. Amma ABŞ-ı müdafiə naziri sentyabrın 3-də axşam bildirib ki, onun ölkəsi hər hansı hədəyə hərbi yolla cavab verəcək və Şimali Koreya hərəkətləri ilə özünün tam məhv riski ilə üzləşir. BMT qətnamələri Şimali Koreyanın nüvə və ballistik raket proqramını qadağan edir.